mineraloji ilimleri doktoru alim Ali Emir Aslanov 22 dekabr tarixində dünyaya gəlib. O 1930-cu ildə Moskva Mədən Akademiyasını bitirib. 1930-38-ci illərdə Uralda, Qazaxıstanda, Orta Asiyada və Qafqazda əlvan metal yataqlarının öyrənilməsi ilə məşğul olub. Bir sıra yataqların açılmasında iştirak edib. Bu sahədə aparılan tədqiqatlara dair bir çox elmi əsərlərin müəllifidir. 22 dekabr Sovet İttifaqı qəhrəmanı, Mikhailo ləqəbli əfsanəvi kəşfiyyatçı Mehdi Hüseynzadənin doğum günüdür. O, 2-ci Dünya Müharibəsi zamanı əsir düşsə də, düşərgədən qaçaraq İtaliya partizan dəstələri ilə Wehrmacht'a qarşı mübarizə aparıb. Çətin döyüş tapşırıqlarını və əməliyyatlarını yerinə yetirib. Mehdi Hüseynzadə istedadlı insan idi. Ana dilindən başqa o, İngiliz, İspan, Rus, Alman, Fransız və Türk dillərini bilirdi. Gözəl rəsim çəkib, tarda ifa edib və şiir yazıb. O 150-dən artıq filmə çəkilib. Kinoya gəlişi Onu Bağışlamaq Olar mı filmi ilə başlayıb. Ardınca isə Koroğlu filminə çəkilib. Söhbət tarixin bugünü xatırlanan xalq artisti Muxtar Maniyevdən gedir. Mütəxəssislərin fikrincə Muxtar Maniyevin yaradıcılığı Azərbaycan kinematografiyasının böyük bir dövrü ilə bağlıdır. Bakıda Küləklər Əsir, Bizim Cəmiş Müəllim, Sizi Dünyalar Qədər Sevirdim və digər filmlərdə Muxtar Maniyev müxtəlif xarakterli insanların çox maraqlı obrazlarını yarada bilib. Xalq artisti Əlövsət Sadıqov tarixin bugünü dünyaya gələn sənətkarlardandır. 1927-ci ildə Azərbaycan Dövlət Konservatoriyasında 2 il professor Sferonskidən vokal dərsi alıb. Opera səhnəsinə xor kollektivinin üzvü kimi daxil olan sənətkara az müddətdən sonra solo obrazlar həvalə edilib. İlk rolları Leyli və Məcnun operasında Zeyd və İbn Salam, Aşıq Qəribdə Vəli, Nərgizdə Əliyar, Koroğlu'da Eyvaz obrazlar olub. Sənətkarın yaradıcılığında Məcnun obrazı da xüsusi mərhələ təşkil edir. Bu obrazı o, sənətkarlıq üslubunun sayəsində özünü məxsus şəkildə yaradıb. İngiliz yazıcısı, illüstrasiyaçısı və alimi Beatrix Potter 22 dekabrda xatırlanır. O, yaradıcılığında heyvanlardan bəhs edən uşaq kitablarına üstünlük verib. Ən məşhur əsəri Dovşan Peterin nağlıdır. Potterin həyatı ekranlaşdırılıb, hekayələri mahnılarda, balet və animasiyalarda yer alıb. Əsərləri isə müxtəlif dillərə tərcümə edilib.